Ölsəm oxumayacağım. Heç kəs deyə bilməz ki, Nüşabə gəlib mənim qapımı döyüb və yaxud kiməsə zəng elətdim. Heç vaxt. Mənim dövrüm bitib, çünki yaşlanıram. Vaxt gələcək, sənin də dövrün bitəcək. Səndən sonrasının da dövrü bitəcək. Kimlər gəlib, kimlər gedib, o feminizmdir mənə çatmır. Azadlıq da mənə çatmır. Bir dənə pis məsələ var, bunu deyəcək, istəyirsiniz verin, istəyirsiniz verin. Önünüz başına qoysan nə olar? Heç kəs öz başına olmamalıdır. Azadlıq da artıq olanda xaos deməkdir, özbaşınalıq deməkdir, tərbiyəsizlik deməkdir, mental dəyərləri itirmək deməkdir. Mən biraz keçmiş düşüncəli qadınam. Qadın olsa yaxşıdır. O feminizmdir mənə çatmır, azadlıq da mənə çatmır. Bir dənə pis məsələ var, bunu deyəcək, istəyirsiniz verin, istəyirsiniz verin. Önünüz başına qoysan nə olar? Heç kəs öz başına olmamalıdır. Özbaşınalıq xaos deməkdir. Azadlığı xaosa çevirmək olmaz. Hər şey çərçivədə gözəldir, hətta azadlıq belə. Qıraqdan çirkin görsənən bir şey mənim xoşuma gələ bilməz. Kişilər də azad olmalıdır, qadınlar da azad fikirli olmalıdır. Hamısı çərçivədə. Nizami nə deyib? Bir incisaflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Azadlıq da artıq olanda xaos deməkdir, özbaşınalıq deməkdir, tərbiyəsizlik deməkdir, mental dəyərləri itirmək deməkdir. Azadlıq gözəl şeydir, o da çərçivədə. Bu bizim ailəmizin Şəki şəhərindən Sumqayıta köçməyi ilə bağlı oldu. Mənim saz müəllimim, Allah qəni-qəni rəhmət eləsin, Aşıq Sakit Qurbanov olub. O da Şəkidə yaşayırdı, atamın yaxın dostuydu. O məni saz çalmağı öyrədirdi. Biz köçdük Sumqayıta, uzaq düşdüm. Marağım həmişə oxumağa olub. Oxumaq həvəsini də görüb, o vaxtı Sumqayıtda Mədəniyyət Şöbəsi müdürü var idi, Zərifə xanım. O məni dinləmişdi, məni aparmışdılar onun yanına. Bizim bir yaxın ailəvi tanışımız var idi. O aparmışdı Zərifə xanımın yanında. Zərifə xanım dedi ki, ansamblə geçsin, Göyərçin Uşaq Ansamblı Gənclik Klubunda rəhbəri Solmaz xanım idi. Amma eyni zamanda musiqiyə də geçsin, musiqi təhsili alsın. Belə oldu. Valideynlərim mənə piano aldılar və mən 3 nömrəli Sumqayıt musiqi məktəbinə daxil oldum. Piano sinifini oxumuşam. Sonra Sumqayıt Orta İqtisad Musiqi Məktəbinə, indi musiqi kollecidir, Sultan Hacıbəyov adına, ora daxil olmuşam. Sonra oranı bitirdikdən sonra qırmızı diplomla indiki Bakı Musiqi Akademiyasına, o zaman Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasına daxil olmuşam. Duet ortağım da var, Rövşən Məmmədov. Onlar məni qoymurlar, yəni yeni mahnılar yazdırırıq, yeni duetlər yazdırırıq deyə efirlərə də tez-tez çıxıram. İndi mənə hətta qohumlarımız WhatsApp-a yazırlar ki, Nuşka son zamanlar hər gün səni efirdə görürük. Bilsəydim daha tez-tez çıxardım. Yəni pedaqoji fəaliyyətimə daha çox önəm verdiyimə görə fikirləşirdim ki, nə olub gündə efirdə, amma efirdə lazımdır. Xalq musiqisi ifaçıları, muğam ifaçıları arasında yəni bu daha çox davam eləyəcək. Alma xanım Əhmədova, sonra gənclər çoxdur, yaxşı oxuyanlar çoxdur. Pop musiqi, estrada sahəsində də olacaq. Çünki bizim İncəsənət Universitetinin çox istedadlı tələbələri var. Sadəcə olaraq arada primitiv musiqiyə qaçırlar. O da necə deyirlər, yaşayış tərzini, maddiyyatlarını təmin etmək üçün primitiv mahnılara, daha nə bilim kütləvi mahnılara, repertuarlarında daha çox yer verirlər. Amma o demək deyil ki, biz onların fundamentində klassik Azərbaycan estradasını artıq yerləşdirmişik. Onlar bilirlər, oxuyurlar, müzikal oxuyurlar, duetlər oxuyurlar,
caz standartları oxuyurlar, dünya xarici mahnıları, pop musiqi oxuyurlar və əlbəttə ki, bizim klassik Azərbaycan estradasını oxuyurlar. Yəni, onların fundamentində var. Hər zaman onlar davam edəcəklərini baxır. Bitirdikdən sonra hansı profili, hansı yönü tutacaqlar, bu da onların şəxsi seçimlər olacaq. Əvvəllər parmaqla sayılası müğənnilər var idi. İndi çox-çoxdur. Çox-çoxdur və bu texnologiyanın inkişafı sahəsində çox da deyil, hamı oxuyur. Çünki səsin var, dəxli yoxdur. Səsin yoxdursa, yenə dəxli yoxdur. Sənin səsini kompüter oxuyacaq. Yəni, sən deyəcəksən A, o deyəcək A. Kompüterlə bütün bunlar düzəlir. Bunun sayəsində də hər kəs oxuyan olub. Hər kəs oxuyanda keyfiyyət gedir. Kəmiyyət çoxalanda keyfiyyət azalır. Səbəb budur. Əvvəl oxuyan da az idi. Disk buraxırdılar. Plastinkalar, ondan da plastinkalar olurdu. Sonra kasetlər oldu. Sonra disklər oldu. İndi single buraxırlar. Bir dənə mahnı. Bir müğənninin bir dənə mahnısı ya tutar, ya tutmaz. Səbəb? Çünki əvvəl diskdə olan 13 mahnıya qulaq asmağa ehtiyac var idi. İndi bir dənə mahnıya zorla qulaq asırlar. Çünki bolluqdur, çoxdur, informasiya çoxluğu, mahnılar çoxluğu, müğənnilər çoxluğu. Hələ mahnıların dəqiqəsi də azalıb fikir verirsə. Əvvəl 5 dəqiqə idi mahnılar. 7 dəqiqə olan mahnılar da vardı. İndi standart 3 dəqiqədir. Mahnının içində muğam nə olurdu? 7 dəqiqə oturdum bir müğənninin 7 dəqiqə ifasına baxırdım və zövq alırdı. Oturub səbirlə də baxırdılar. Sonra düşdü 5 dəqiqəyə. İndi hələ Eurovision'da, ümumiyyətlə belə standartlarda 3 dəqiqədir. Gələcəkdə 1 dəqiqə olacaq. Bir mahnının bir kupleti. Bu çoxluqdandır, kəmiyyətdən. Şou eləməyinə səbəb insanların, yəni ortada efirə çıxanların və yaxud birinci sosial şəbəkə ilə şou eləyəndə yadda qalırlar. Şounu da baxır necə tərbiyəli və tərbiyəsiz şoular göstərilir. Yəni nəsə bir şey göstərir, orada 2 cür olur, ya elə, ya belə. Yadda qalmaq üçündür o. Yəni mən varam, özünü təqdim etmək üsuludur. Kimsə yadında qalmaqla, pis də olsa yadda qalmaq, yaxşı da olsa yadda qalmaq. Yaxşı az yadda qala bilir. Amma pis onda bilir, belə bir şey deyirsən və həmin adam yadda qalır. Yəni, buna cəhd göstərilir. Yəni, şoudur. Amma sənəti başa düşəm, təhsil alam, sənətə dəyər verəm. Sənətə kim dəyər verir? Dizlər qədrini zərgər bilər. Sənəti eşitmək istəyən sənətə yönlənəcək, sənətə və sənətkarlara qulaq asacaq. Yox, əyləncə istəyən, əhval-ruhiyyəsini düzəltmək istəyən, hər zaman da ciddi musiqiyə qulaq asmaq olmur, insanın ruhunu çöktürə bilər. Arada atdan düşmək də lazımdır, belə relaks, negativlərdən yüngül musiqiyə qulaq asıb oynamaq da lazımdır. Yəni bunu, axı musiqi bizim ruhumuzun qidasıdır. Sən ruhunu sıxıb çərçivədə saxlayıb, gərgin vəziyyətə saxlaya bilməzsən, ruslarda bir sözdə raslavitsa, yəni daha boş vermək lazımdır. Yəni biraz əhval-ruhiyyəni o kökləyirsən, dartılır simlər durur, boşaldırsan ki, biraz simlər durur, yəni daralıb dayanmaq olmaz. Hər şeyin öz yeri var, belə. Hər bir şey lazımdır, amma qədərində, yetərində. Artıq olanda pis olur. Normalda olanda yaxşı olur. Televiziyalar özəldir axı. Biri var dövlət televiziyası, hansı ki dövlət maliyyələşdirir, işçilərin maaşını verir və o keyfiyyət dalınca qaçır. Ya da görə özəl televiziyalar ləğv olunsun. Ləğv olunsa, hər kəs dövlət televiziyasına baxacaq, ibrətamiz şeylər görəcək, pis şeylər görməyəcək. Yox, özəl televiziyalar varsa, onu işçilərə maaş verilməlidir, televiziyanı saxlamaq lazımdır. Tələbat da nədir? Çoxluq. Reklam gəlir televiziyaya. Çoxluq baxır bir, məsəl üçün, belə deyək də bir mənim zövqümdə olan, məsəl üçün, axmaq bir verilişə, amma çoxluq baxır. Mən təkəm, 10 nəfər o verilişə baxır, mən baxmıram. 10 nəfər ora baxanda, reklam da o verilişə gəlir,
Pul da o verilişə gedir. Televiziya da həmən pulun sayəsində özünü saxlaya bilir. Başqa neynəmək olar? Yəni, heç kəsə bu dəqiqə qanamaq olmur. Bax, biz müsahibə veririk, hə? Çox hörmət elədiyim sizin. Siz bilirsiniz ki, mənim sizə çox böyük hörmətim var. İndi baxacaq, görəcək. Bizim bu gözəl müsahibəmizi neçə nəfər oxuyacaq? Oturub ağıllı, mədəni, ağıllı, ibrətamiz, necə maarifləndirici söhbətlər edirsən, ötürürlər, baxmırlar. Elə bir insanlar yönləniblər başqa yerə, bilmirəm. Mən bunun çarəsini ancaq mediada görə bilirəm ki, ya gərək qapansın, o radikal hərəkət olunsun və kəskin surətdə bütün özəl televiziyalar qapansın, yəni müəllimlər olurdu, keçmiş zamanda kişi müəllimi əllərində çubuqla olurdu. Onda yaxşı uşaqlar əmələ gəlirdi, yaxşı tərbiyə. Mən bir dəfə bizim uşaqlardan hansısa dedi ki, müəllim, mənim vaxtım olmayıb öyrənməyə, yolum uzaqdır, probkaya düşdüm, belə oldum, oxuya bilmədim. Dedim, mən sizə bir şey danışım. Baxın, məsələn, akademik Budaq, Allah qərinə rəhmət eləsin. Onlar harada yaşayırdılar? Onlar Ermənistanda yaşayırdılar. O dövrdə. Onların məktəbi haradaydı? Azərbaycan məktəbi 7 kəndə bir məktəb olurdu da, Azərbaycan siniflərinə görə. Deməli, bu kənddə başqa bir kəndə bu uşaq hər gün səhər tezdən bu kənddən o kəndə dərsə gedirdi. Və kənd yeri, dağlıq yeri nəzərə alsaq, səhər tezdəndən hava necə olur? Qaranlıq. Onun iti var, pişiyi var, tülküsü var, canavarı var. Bu kənddən o kəndə yol gedirlər. Yollarda asfalt deyil, palçıqlı yollar. Hələ qar yağsa, ondan da betər yollar. Amma gəlib akademik olublar. Demək, məsələ çətinlikdə deyil, məsələ istəkdədir. O çətinlik, onlar görən çətinliyi siz görürsünüz bəyə. Nə var, tıxacda qalmışıq. 5 kəndə, 6 kəndə, palçıqlı havalarda, yağışlı havalarda, soyuq havalarda gedən uşaqlar, səhər o başdan saat 6-da, 5-də yuxudan durub gedən uşaqlar gəlib akademik olublar. Deməli, çətinlik lazımdır. İnsanları, mən belə başa düşürəm, insanları çətinlikdə sıxdıqca yaxşı insan əmələ gəlir. Ərəb şeyxi deyir ki, sizin oğlunuz necə olacaq? Deyir, mənim oğlumu bilməm, nəvəm deyir, dəvədə gəzəcək. O qədər rahatçılıq gördülər ki, bütün bu rahatçılıqlar dağılacaq, bir də qayıdacaqlar o dəvəyə. Bütün bu rahatçılıqları görürlər insanlar. Bunun axırı heç yaxşı deyil. Gəlib qayıdacaqlar o palçıqlı yollara. Mən belə başa düşürəm, nə bilim. Mən istəyərəm, tək Azərbaycan yox, dünya çapında da. Dünyamız salamat olsun. İnsanlar insan sevər, heyvan sevər olsun. Canlarında o əzazillik olmasın. Hərdən heyvanlara əziyyət verən uşaqları, insanları görürəm, dəhşətə gəlirəm ki, insan olarmı? Geyim mənim üçün, geyim insanın özünün daxili aləminin göstəricisidir. İnsan bütün hallarda gözəl görünmək istəyir. Gözəl görünmək istəyir. İnsan nəyə görə geyinir? İndi məsələ odur ki, bu gözəlliyi özündə necə görür? Yəni, o rahatdır, belə geyinmək istəyir və ondan rahatçılıq tapır, elə bilir ki, gözəl görsənir. Mən elə şeylərə qarışmaq istəmirəm. Bir dənə vulqar şeyləri sevmirəm. Məsəl üçün, açıq geyinlər, baxıram ki, doğrudan da yaraşır da, məsəl üçün. Bu səhnədir. Səhnə. Səhnə ilə gündəlik həyatı qarışdırmaq olmaz. Səhnə gözəllik tələb edir, vizual olaraq. Biz axı təkcə o səsinə qulaq asmırıq. Biz onun görünüşünü də görürük. Səhnə gözəllik tələb edir. Yaraşırsa geyinsin. Yox, açıq-saçıqlıq onu vulqar göstərəcəksə, belə iyrənc göstərəcəksə, o da geyinməsə daha yaxşıdır. Kök olmuşam da, əvvəllər lap çox kök idim. Amma mən də istədim, qəşəng paltarlarım var idi, açıq qolları, açıq paltarlar geyinmişəm. Sevə-sevə, istəyərək geyinmişəm. Gözəl paltarlar olub.
Mən də geyinmişəm. Amma lazım deyildi geyinmək. Axı mən kökəm, olmaz. O özümə tənqidi yanaşmaq, o vaxtı yanaşsaydım, görünüşlə bağlı ürəyim istədiyini etməməli idim. Yəni, hər ürəyi istəyən etmək olmaz ki. Baxıram indi, deyirəm ki, bu sənə yaraşmırdı da. Yaraşmır sadəcə olaraq. Biədəb geyinməmişəm, yəni vulqar da görsənməmişəm. Sadəcə kök adamın qolu açıq geyinmək, heç qəşəng görsənmir. Efirdə də hələ bir 10 dəfə də artıq kök düşürsən, heç lazım deyil, normal geyinmək olardı. Yəni öz tənqidçim, öz səhvlərimi görmüşəm. Sifarişli uşaq adlarına mahnı oxumuşam. Sifariş verib valideynlər, babalar, nənələr. Yaxşı bəstəkarları da yazdırmışam. Uşaq adına mahnı oxumuşam. Amma bu demək deyil, məsələn, Ələkbər Tağıyevin gözəl bir mahnısı. Ay mənim arzu qızım. Niyə deyil? Gözəl mahnıdır. Bütün dünya oxuyur. Bizim kalifiyə sənətkarlarımız oxuyub. Yəni, mənlə, kommersiya xatirinə mən də oxumuşam uşaq mahnıları. Və indi də arada, məsəl üçün, axı mən maddiyyatımı da düşünməliyəm. Ona görə kommersiya mahnılarda yazdırıram. Əlimdə mikrofon olanda toyu da səhnəyə çevirmək istəyirəm. Səhnəyə. Canlı münasibətdə olan səhnə. Təbii ki, toyun öz repertuarları var ki, lazımdır onları ifa etmək. O səhnədə ifa olunmur. O məhz toyda ifa olunmaq üçündür. Amma yerdə qalan mahnılar, lirik mahnılardır, belə ritmik mahnılardır. Onları da konsert kimi xoşlayıram. Toyu səhnəyə çevirmək. Yox. Heç kəslə müqayisə edir. Arada mənə deyirlər, məsələn, falan müğənniyə, falan aktrisaya bənzərliyim var, falan müğənniyə də. Belə, müğənni gərək özü kimi olsun. Darnıldızca instrumental ansamblin solistlərindən Nadir müəllim həmişə mənə deyir ki, sən Nəcibə Məlikovaya oxşayırsan. Sonra tələbə yoldaşım Əzizağa deyir ki, Amalə Pənahovaya oxşayırsan. Yəni belə aktrisalara bənzər. Sonra bir ara deyilənəm, Müşərrəf Akaya oxşayırsan. Deyilənlər, yəni addan deyirəm ki, yəni belə bir sözlər deyilim. Nə gözəl, oxşasınlar da. Amma əlbəttə ki, hər kəs özü kimi, özü olsa daha yaxşıdır. Öz cizgiləri. Kimlərsə mənim şəxsiyyətimə takılıblar, tüklər demişkən. Ona da mən münasibətimi bildirmişəm. Mən nə deyə bilərəm, belə şeylər var ki, insan, heç kəs hesab edirəm ki, müğənnilərdən ailə qalmaqalı ilə gündəmə gəlmək istəməz. İstəməz sadəcə. Amma qarşı tərəfdən məcbur qaldıqda olur. Əsas odur ki, mən bilirəm ki, mən kiməm. Mən öz qabımı bilirəm, öz bagajımı bilirəm, çıxdığım ailəni bilirəm, nəsil nəcabətimi bilirəm, öz ailəmi bilirəm, təhsilimi bilirəm, çevrəmi bilirəm, oxuduğum mahnıları bilirəm, hansı mahnını niyə oxumuşam onu bilirəm, sənət üçün oxumuşam, kommersiya üçün oxumuşam, tələsik olub oxub getmişəm, sifarişdə oxumuşam. Bunları mən bilirəm. Yəni, mən kimisə kommenti ilə yaşayan adam deyirəm. Yəni, hər bir əskər general olmaq arzusundadır da. Yəni, əməkdar artistdən sonra xalq artisti. Təbii ki, hər kəs o zirvəni götürmək istəyir. Onu olsa indi yığışdırırlar da, əməkdar da olsa, xalq da olsa. Amma çox təəssüf edirəm ki, indi yəni, bir müğənninin, bir sənət adamının sevinci, yaşamaq stimulu, həyatına qatılan rəng həmən o dövlət tərəfindən verilən adlar idi. Onu deyəsən yığışdırıblar. Çox təəssüf. Düz deyirlər ki, Sovet dövründən qalma bir şeydir, dünyada belə bir şey yoxdur. Olsun da, Sovetin yaxşı şeyləri yox idi ki, o qədər var idi ki. Normal, niyə olmasınlar ki? Xalq artisti olmaq nə deməkdir? Xalqın qarşısında çıxış eləmək, uzun müddətli çıxış eləmək, uzun müddət gündəmdə qalmaq, öz pərəstişkarları olmaq, sevilmək. Xalq artisti necə olur ki? Başqa nə lazımdır ki? Tələbat indi başqadır, amma mənim mahnım var ki, həmişə gündəmdədir. Ürəyimlə bacarmam eləyəm, uşaqlığın havası. Elə indi də gündəmdədir. Hər gündə gündə 50 dəfə oxuyurlar. Yəni, elə bir şey oxumuşum, amma sında aramızda olan körpülər, yollar,
Mənim mahnılarım var ki, hər zaman dinləyirlər. Bayaq deyirəm də, özümün də bəyənmədiyim, o zaman oxudum, amma indi bəyənmədiyim mahnılar var ki, o dövr üçün gündəm idi, indi mənim də xoşuma gəlmir. O deməyək, o daha çox həyatımda zaman yaşadığım həyat tərzimdən, həyat yaşayışımdan, subyektiv və obyektiv səbəblərdən alınmayıb. Yəni, həmişə deyirəm, məsələn, kəşki falan şey falan cür eləyərdim, kəşki falan şey falan cür eləyərdim, indi falan cür idi. O, olub belə şeylər ki, yəni, daha başqa statusda ola bilərdi. Yox, mən mən elə bir balığam ki, öz dəryamdayam. Mən, insan o zaman xoşbaxt olur ki, evdə eşi, bayırda işi ürəyincədir. Aqressiv olan vaxtlarım olur, amma təkəbbür mənə heç mənlik deyil. Əksinə, müğənni var Sakif Məmmədov, həmişə mənə deyir, az özü biraz dart da, dart. Dart bala, özü biraz dart. Təkəbbür mənlik deyil. Yəni, bunu desəm, artıq təvəzzökarlardan uzaq olacaq. Yəni, elə kənardan baxıram, mənim üçün gülməli gəlir ki, elə adamlar elə şeydən danışırlar ki, yəni mən onu nə vaxt əldə eləmişəm, bir dəfə də dilimə gətirməmişəm. Məsələn, mən belə şeyləri deməyə xoşlamıram. Təvəzzökarlıqdan uzaq olsa da bir balaca ilham olaraq deyirəm. Əksinə, amma aqressiv o, bəli. Biz aqressiv nə barədə? Hər şeyi zamanında etmək istəyirəm. Bir şey uzananda, bir şey məsələn görülməli saat falan, dəqiqliyi xoşlayıram, məsuliyyəti xoşlayıram. O məni qıcıqlandırır. Bəlkə də özüm daha çox eləyəm deyə başqasından da onu gözləyirəm. Olmaz. Yəni, hamı mənim kimi ola bilməz də. Ya, xasiyyət olaraq deyirəm, ha. Qarşı tərəfdən də özüm kimi olmağı bəlkə tələb edirəm, düz eləmirəm, onu bilmirəm. Amma zaman-zaman aqressiv oluram, haqsızlığa qarşı aqressiv oluram. Sözü düz danışıram, kiməsə acı gəlir. Mən neyim, bu da mənim xasiyyətimdir. Onu mən deyə bilmərəm. Onu tamaşaçı deyə bilər. Yəni, mən neyləmişəm? Dövlət televiziyasında olan gözəl proqramlarda çıxış eləmişəm, bir müğənni kimi. O dövrdə gündəmdə olan adlı sanlı bəstəkarlardan mahnı almışam, yeni mahnılar gətirmişəm. Yəni, o mahnıları mənim imzamdır. Ondan başqa özümün müəllif proqramları olub ki, ilk dəfə birinci ilə Dövlət televiziyasında, səhər proqramında. Sonra başqa-başqa özəl televiziyalarda özümün müəllif proqramları olub. Hansı ki, dəyərli sənətkarları çağırmışam. Bu da yəni, bir müğənni kimi, aparıcı kimi deyək ki, öz qatqımı atmışam. Ondan sonra televiziya tamaşasında oynamışam. Qızıl fonddadır. Qatqılarım. İllərdir ki, Azərbaycanın bütün bölgələrində elə bir yer yoxdur ki, konsert proqramına çıxış eləməyim. Hətta Azərbaycanın bütün bölgələrində, o cümlədə də Heydər Əliyev sarayında konsertlərlə tamaşaçıların zövqünü oxşamağa çalışmışam. Yəni, elə oxşamışam da, çünki video zapislər var, görürəm. Tamaşaçı sevgisini də görürəm. Bu gün də həmən sevgini görürəm. Və Nüşabə Ələsgərli olaraq bir il yox, 2 il yox, 5 il yox, 30 ildir. Yəni, az müddət deyil. Yəqin ki, bir qatqım olub da. Yerdə qalan qatqılar nədən ibarətdir? Daha bir də deyirəm, o tamaşaçı deyər. Nəyim var, nəyim yox, belə. Səbəblər olur da, getdiyim səbəblər. Səbəb kommersiya xarakterlidirsə, dəvət almışıqsa, hərə öz işini görür. Keyfim pozulsa da, içimdə öz-özümə deyirəm ki, sənin nə işin var? Sən öz işini gör,
Hər kəs səni öz adı ilə çağırırlar. Yəni mən adımdan çağıracaqlar, başqasının başqası adıyla. Olsun. Əvvəla irad başqadır, tənqid başqadır, təhqir, aşağılamaq başqadır. Təhqir, aşağılamağa heç kəs icazə verməz heç kəsin. Çünki körpə uşağı da təhqir eləyəndə, aşağılayanda, körpə uşağın da daxilində şəxsiyyət var, mənlik var. Sən onu tapdalaya bilməzsən. Hələ yetişmiş insan olar. Heç kəsin şəxsiyyətini, mənliyini alçatmaq olmaz. Dilənçinin belə. Yəni, dünyanın ən aşağı təbəqəsi dilənçilərdir və özü bizdə pis yolda olanlardır. Onların da şəxsiyyətini təhqir etmək olmaz. Nəticəli olan insandırlar, insan. Allahın yaratdığı insan, Allahın yaratdığı bəndəni səni yaradıb, onu da yaradıb. Sən necə onun qəlbini qıra bilərsən, təhqir edə bilərsən, şəxsiyyətini, mənliyini alçalda bilərsən. Bir dənə yerivi dəyiş. Yerivi dəyiş. Və dəyişilir də həyatda elə şeydir ki, həmən yerlər dəyişən zamanlarda olur. Heç cür olmaz. Tənqid edə bilərsən, yəni sənətdən bağlı tənqid. Tövsiyə verə bilərsən, tövsiyə. Təhqir olmaz. Heç vaxt. Heç kəs deyə bilməz ki, Nüşabə gəlib mənim qapımı döyür və yaxud kiməsə zəng elətdirir. Heç vaxt. Mənim dövrüm bitib, çünki yaşlanırım. Vaxt gələcək, sənin də dövrün bitəcək. Səndən sonraki də dövrü bitəcək. Kimlər gəlib, kimlər gedib. Konsert olacaq inşallah. Dekabr ayında Gəncədə solo konsert olacaq Rövşən Məmmədovla bir yerdə. Sonra Heydər Əliyev sarayında düşünürük konsert verəm. Ola bilsin, Azərbaycan bölgələrində də olsun konsertlər. İndi 2 günə klip çəkdiririk Aydın Qafarova mahnısına. Belə var, mahnılar da yazdırıram. Ölsəm oxumayacam.